Taylanddakı qəzamı xatırladır. Qara yara. Amma qəti şəkildə, yəni yüksəklik qorxusu olan birisi bura qəti heç. Dağlarda qurdum deyə gəldim o körpüyə. Ay qışqırmayın burada. Yes, xana elə bir. Çox əcdalı bir şeydir bu, çox əcdalıdır. Vəli nə var burada? Bu mama oğlu bunlar vəli nə var axı burada? Yəni vəli heç nə yoxdur. Yəni qorxulu heç bir şey yoxdur, qorxulu. Yəni salamlar, bir daha salamlar. Hardayam yenə Danangdayam. Vyetnamın Danang şəhəri. Bu ceyranımızı qarajdan çıxardaq, gedək. Bugün Danangın özündə yox, ətrafında biraz maraqlı yerlərə gedəcəm. Haydi, getdik. Bakery var burada, bakery. Burada şirniyyat alıb. O, bu necə açılır? Belə açılır. Belə açılır. Burada nə var yeməyə? Yeməyə nə yaz var? Yeməyə nə yaz var? Ne var yemeğe? Şirniyyatlar gördüm əzanladım. Cheesecake 25 min, neçədir 25? 1 manat 20 qəpik saat. 1 manat 30 qəpik saat. Oo, əla. Beşim. İçi çörək yeyib, devam edəcək. Hə, yedi içdik, yolçu yolunda gərək. Tamam, getdik. Bir də bu mənzərələrin gözəlliyinə bax. Bu mənzərədə motosiklet sürmək həqiqətən çox qəşəng olur. Amma yol bir xeyli yaşdır və bu yaş asfalt mənə Taylanddakı qəzamı xatırladır. Qara yara. Hə, Taylanddakı qəzamı xatırladır. Onun üçün də belə yaş asfalt görəndə artıq ağlaya sürürəm. Amma mənzərə həqiqətən çox qəşəngdir. Sən bu yolların gözəlliyinə bax. Özüdür də, konkret özüdür. Konkret özüdür bu yollar. Əcdaha. Bu mənzərə çox qəşəngdir axı. Yox. Çox qəşəng mənzərədir. Vyetnam. Canım Vyetnam, gözüm Vyetnam, sənə vardır sözüm Vyetnam. Oradan teleferiklə deyəsən yuxarıya qalxılır, sonra düşülür. Amma mən teleferiyə minməyəcəm. Çünki mənim yolum üzü bu tərəf olacaq, belə gedəcəm. Teleferiko. Kanat gəlir. Bizə kanat deyirik biz ona. Neyse ondan. Hə, deyir ki, ora şeylə gedə bilmərsən. Motosikletlə gedə bilmərsən. Ora gəlməlisən, burada motosikleti saxlayırsan, ora şeylə, kanatla qalxırsan. Hə. Deyir ki, ora kanatla qalxmalısan. Şeylə, motosikletlə ora qalxmağa icazə vermədilər. Şimdi qalxaqdır, kanatla qalxaq. Nəsə deyirəm mən? Teleferikkoya minirsən, teleferikkoya. Oradan kanatla qalxırsan yuxarıya. Mənim gedəcəyim yer burada. Buranı deyirlər Fairyland. Fairyland nə deyir? Yuxu dünyası ki, tərzi bir şey deyir. Buraya edəcəm, buraya. Bilet hardan Allah? Bilet hardandır? Bilet. Priority counters. Ticket counter. Burada biletimizi alaq. Buradan da boy ölçürlər. 1.70'den yuxarıya. Bəli. Kardeş, biletlər bahadır. Cable car tiketdə 60 neçə manatdır. Qayıdıram. Dəlidirlər onlar. 60 neçə. Hello. And ticket include cable car up and Cable down. car. Okay. Thank you. Have a good. Değişkin. Bir şey göster. Deyir yuxarıya çıxmaq istədiyini əminsənmi? Yuxarıda vəziyyət bu cürdür. Yəni çox yağış var yuxarıda. Dedim yəni başqası olma kəndə. Dedim amma başqa çarəm varmı yəni? Yəni başqa çarəm olsa yoxdur. Yəni dedim çıxaq da. Deyir amma çox yağış var ha yuxarıda. Dedim məni yağışdan mı qorxudursa? Belə olmağı da yaxşı. Mən onsuz da orada az adam olsun istəyirdim.
təsəlli verirəm ha özümə. Deyir yuxarıda çox yağış var. Şey eləmə. Yəni müştəri qaçırtmaqdan başqa bir şey. Ay qardaş, hə, müştərini qardaş, bunların başı çıxmır bu işdən. Ha, yuxarıda yağış olsa belə sən deməlisən ki, ay yuxarıda yağış olsa belə sən deməlisən ki, yuxarı güllük gülistan, monitoru ümumiyyətlə oradan yığışdırmaq lazımdır. Müştərini sən niyə qorxudursan? Sən məni müştəri ilə niyə belə şey eləyirsən axı? Bu kanata minib qalxacağıq yuxarıya. Gedək. İnanıram ki, birazdan hava açılacaq. İnanıram. Deyir ki, burada pivə alacaq. Pivə verir. Bu nədir? Bu nədir? Get 2 free. 250 milyon bir diş öptün. Bundan deyir ki, 2 dənə pivə ala bilərsiniz. Ya da yemək ala bilərsiniz. Biz təbii ki, buradan yemək... Allah silərsən, Sadık. Belə şeylər vermək. Girdi bura. Burada bu maketini düzəldiblər şeyi. O senin maketini düzəldiblər. Bax burada. Görürsünüz? Bax teleferiklə çıxırsan. Biz buralardayıq hal-hazırda. Biz buradayıq. Bizdə lazer də var. Lazer də var burada. Biz buralardayıq. Düşürlü bura. Biz buralardayıq. Düzdürmü? Yox, buralardayıq. Biz buralardayıq. Nəysə bir yerdəyik. Nə burada olsun ha? Buradayıq. Nə bir yerdəyik. Cable carla biz qalxacağıq buralara. Gələcək buralara gələcək. Körpü anı, körpü. Nəysə körpünü də buralarda bir yerə tapacağıq. Gedək gəzək. Amma orada şey var, nədir onun adı? Roller coaster var. Görürsünüz orada roller coaster görürsünüz. O roller coaster deyir ki, bağlıdır. Get. Burayla, içərisiyle yuxarıya qalxırıq. Getdik. Neler oluyor? Heyecanlandım ha. Ama qəşəng düzəldir. Qəşəng maya qoyublar ha bura. Bura qəşəng maya qoyublar. Bir öz düşüncəmizlə yanaşıb. Bura adam başı 65-dən yıxsalar. Bura gündə gəlsə bilmirəm. Yəni konkret o olmasa olmaz da, yəni mümkün deyil. O yan station, o move station, nə bilim mən indi hara gedirik? Mən də bilmirəm mən hara gedirik. Oy, bu balıqlara bax. Belə edirəm, elə bir birinci səfər balıq görürəm. Həqiqətən buranın su səliqəsi falan çox superdir, çox. Çox gəzdim mən buranı. Götür, nə götür? Yaz, nə yazırsan, yəni şey oxşadı bu. Götür, nə yazırsan yaz. My face. Where are you from? Azərbaycan. Thank you. Okay, thank you. Şey oxşadı o, götür, nə yazırsan yaz. Buradan gedirik. Elə şey oluram ki, elə istəyirəm ki, mən harasa bilet alam, elə istəyirəm ki, hamı bileti yoxlasın, hamı görsün ki, mənim biletim var. Bir neçə yerdə olubdu ki, bilet almışam, məsələn, biletimi heç kim yoxlamayıb. Elə bir şey almasaydım da, yəni onların. Ahan da, elə, ahan da. Baxır ki, teleferikko. Hello. Qaçdım, turlandım. Hoppa. Hello. Gəldik, mindik. Belə, saxla düşürəm. Oo, sağ olsun qaqam, məni tək mindirdi. Öpürəm, qardeş. Mindik. Gedək. Bizi görüb başımıza nə işlər? Aman da sürətlə. Mənzəriyə bax. Tam olarak özüdür. Tam olarak özüdür. Mənzəriyə bax, mənzəriyə. Bu arada biz məlumat vereyim. Bu Bana Hills, bu ətrafda gördüyünüz bu yerlər, bu təpələrdə Bana Hills gedir. Bana təpələri. Və bura özəldir. Yəni buranın
Sun Group adında bir şirkətdir. Buranı icarələyibdir. Onlara məxsusdur bu təpələr və bütün bu hər şey, ətrafda gördüyünüz hər şey var. Bütün bu infrastruktur, nə bilim kanatlar olsun, indi çıxacağımız yerdəki o bütün tikililər falan hamısını yəni şirkət özü eləyibdir. Yəni dövlətdən buraları icarələyibdir, götürübdür və Vyetnamın ən böyük turizm şirkətidir. Həmin şirkət götürübdür və görəcəksiniz qarşıda da nə qədər böyük bir infrastruktur qrupu. Çox böyük bir infrastruktur qrupları, yəni dəhşət. Və həqiqətən də dövlət anlayıbdır ki, yəni nə qədər yaxşı iş görübdür onlara buranı icarəyə verməklə. Çünki dövlət yəni başa düşüb ki, nə qədər yaxşı bir iş görübdür onlara buranı icarəyə verməklə. Çünki çox böyük bir turizm şirkətidir və bura təsəvvür edərsən nə qədər böyük bir pul xərclənir. Amma bütün Vyetnamın simvoluna çevrilmiş yerlərdən birisinə çevrilir o buralar. Çox əcdalı bir söhbət, çox. O arkadakı dumana var. Yəni artıq neçə dəqiqədir bu kanat qalxır. Arkada bir dumana baxsın. Amma qəti şəkildə yəni yüksəklik qorxusu olan birisi bura qəti heç çox çətin olar yüksəklik qorxusu olan birisi üçün bura. Həqiqətən də çox yüksəkdir. Aşağıdakı dumana bax. Ümumiyyətlə dumana bax. Dumana bax. Həqiqətən də bu dumanda ağlımda bir çox sevdiyim bir söz canlandı. Deyir ki, yaxşı quş iyi göydə dumanı saxlayır. Ay, işıq sönməz. İşıq sönür də. Nəsə görə buradasan, işıq sönür. Burada da əldə işıq sönür belə. Qalırsan belə. Amma ki, musiqiləri falan var. Mən bu musiqiyə şey gəlməzdi yəqin ki, nədir onadır? YouTube nəsə televizor atma. Həqiqətən gördüyüm ən gözəl mənzərələrdən. Çox qəşəng yəni mənzərəsi var, çox. Və çox da əcdai iş görüblər. Yəni mən biraz daha şey tərəfinə baxıram bunun. Bu görülən iş tərəfinə baxıram həqiqətən. Yəni çox böyük iş görüblər. Dövlət konkret o özəl şirkətə dəstək veribdir ki, yəni get neynirsən elə və özəl şirkətə o bu yaradıbdır. Artıq tam dumandır. Çox qəşəng idi abi, çox. Hələ bunun bir dəfə qayıtmağı vardı. Qaydanda da o mənzərə ilə. Demə görünür. Körpüdür. Körpüdür. Çatırır. Aşağıya da var. Yəni bir xeyli məsafə gəldi ha. Bir xeyli məsafə gəldi. Bu ki, həmin körpüdür. Yəni mən çox bil. O çatdıq, Aydam çatdıq, Aydam. Aydam çatdıq. Çatdıq Aydam. Hə. So. Çatdıq. Hello. Hə, çatdıq hə. Belə. Daxil indi körpüyə. Bu arada buranın stansiyanın adı Marsel'dir, Marsel. Niye Marsel var, Bakı yox? Bakı yox. Amma məncə bura davam edəcək hala. Çünki yuxarıdan ora bir dənə kanat gedir, orada başqa yerdir. Bu körpüdür. Bu körpüdən də gedir o şeyə, o qala kimi şey, öyle müəyyən şeyləri müəyyən edir də. Aha. Golden Bridge. Elə gəldik.
Ola, məsələn, o boyda yolu bunun üçün qalxmarsan da, o boyda yolu qalxıb ki, gəlsin burada masaj elə. Yox, bu işçilər deyək. İşçilər deyək bunlar. O boyda yolu qalxırsan ki, burada masaj eləyəsin. Və xanımlar və cənablar, burada ora. Yəni, olsa da yəni bilirdim ya belə bir mənzərə mən qarşılayır. Adama bax, adam sayına bax. Yəni burada adam o şeydə gördüyümüz o mənzərələr var, nə bilim belə əlin içi ilə belə gedir. Şibel bir papa şeylik şey o yəni qəti şəkildə də yəni. Və bu bilirsiniz bunu qaldırıb yuxarıya daha yaxşı görünsün. Yəni bura əslində məni çox da belə çəkmirdi, amma dedim ki, baxacam ora, görəcəm oranı. Yəni konkret bir turistik yerdir də, yəni. Çox deyindim hə? Çox deyindim, dəhşət çox deyindim, amma olsun deyinək. Yəni belə bir yer. Yəni. Normalda bu beton kimi görünür. Amma bilirəm bu beton deyil, bunun içi dəmir konstruksiyadır bura. Bu. Üstü belə düzəldiblər, gəki betondur, amma elə deyil. Bu da həmin o körpü. Qarlı dağlar aşaraq, çox ellər dolaşaraq, dağlarda qurdum deyə gəldim o körpüyə. Amma bura məsəl üçün sübh tezdən gəlsən, yəni bu bir mütəxəssis olaraq deyim, bura sübh tezdən gəlsən, bu əli, bu körpündə boş vaxtını tuta bilərsin. Amma çox sübh tezdən gəlməlisən də, yəni belə bura açılanda artıq yəni ilk buranın şeylərindən, istifadəçilərindən birisi sən olmalısan. Gəlsən, hə, buranı qəşəng tuta bilərsən, sakit vəziyyət. Mənzərə amma buradan gəlsən, mənzərəyə baxırsan, mənzərəsi çox qəşəngdir, çox həqiqət. Təkcə burada yox da, yəni bura qalxanda da ümumiyyətlə o şeydə də, kanatda da mənzərə çox qəşəngdir bura üçün. Bu. Getdik. Sən də buradakı şəkil növbəsinə bax. Buradakı şəkil növbəsinə baxarsan. Ay, bunu bu uğurlu dizayn deyil ha kardeş. Bu uğurlu dizayn deyil. Bunu ya yığışdırın ya da üstündə tikin. Yəni belə bir yerdir. Hadi. Burayla işimizi yeşindik. Duman da çəkildi. Duman olanda daha qəşəng görünür də bura. Duman çəkildi. Git, devam. Buradan minək, o birisi geri git. Kanata minə bilirik. Harada minik? Məni niyə tək mindirmədin ki? Məni niyə tək mindirdin? O birisi oğlan yaxşıydı, siz pissiz. Məni tək mindirmədi. Hello. Are you French? No. Azerbaijan. Azerbaijan. And you? How about? Philippines. Philippines. Oh, which island? Mindanao. Luzon, Mindanao. Yeah, I have been Luzon, but not Mindanao. Where have been you in Luzon? In Manila? Yes, in Manila, just Manila. I have been many islands in Philippines. Cebu, Siquijor, Bohol, and Palawan. Palawan. Yeah. Palawan is good. Palawan is for me Palawan best island. Burada tikinti işləri hələ davam edir. Dedim ki, bura bir şirkətindir. San Qrup adında turizm şirkəti. Hamısının bir şirkət özü edir. Tüm bu işlər var. Görürsünüz burada qala tərzi bir şey tikibdilər. Görürsünüz bu qalaları, daha doğrusu bu qala tərzi tikirlər. Qala deyil də. Qala dizaynında tikirlər. Hə demişdi o şey roller coaster'a bağlıdır amma açıqdır. Aha da geldik çattık bura. Hello. Geldik çattık. Burada
Buranı yəni konkret şey deyiblər ya. Burada hər şey belə bir Fransız tərzi bir şeydir. French Village. Buranın da adı elə French Village'dir. Yəni Fransız kəndi belə deyil. French Village. Yəni Fransız kəndi, Fransız qəsəbəsi. Ay, ona da. Ona da. Neler çıxır ya, neler çıxır ya. Möcüzə, möcüzə, valla. Buranı yəni konkret, adı da yəni Fransız kəndidir. Yəni Fransadan ilhamlanıb yaradıblar deyə bilərik. Vay, Fransız döyüşçülər, Fransız döyüşçülər. Fransız. Yaxşı, bu Fransız döyüşçüləri də Vietnamlardan seçir. Heç olsa onlar şey deyirlər, burada iş şeriflə ya Fransız. Yəni konkret dediyim kimi Fransa, bildiyim Fransa. Fransanın o qədim o şey var, o qalaları falan. Konkret. Belə bir şey düzəldirsinlər. Marojna yiyeceğim birazdan orada. Evet. Onsuz da yani Avrupa'ya gitmek beynime düşmüştü bir 10-15 günlük. Avrupa kırdım, öldürdüm. Gitmeyeceğim. Duyuyorsunuz burada şey de var. Notre Dame de Paris. O da var. Gorgoylar falan var. Konkret yani konkret Fransa'ya oxşadıblar. Yani her şeyin. Ve bura içərisi necədir? Kilsədir yoxsa? Ha, içərisi kilsədir bildi. Balaca bir kilsə. Maraqlı. Burada maraqlı, həqiqətən maraqlı. Ətrafda restoranlar falan və qiymətləri də yəni kifayət qədər normaldır. Yəni belə bahalı qiymətləri falan da yox. Tabii sözün yəni bax. Yəni bu cür yemək məsələn neçədir? 10 manat falan, 11 manat çat. Yəni kifayət qədər beşik qiymətlərdir. Normalda bu cür turistik yerlər, sən Fransada bu cür turistik yerdə gedib yəni onu ən az bir 40-50 manat alarsan. Qəşəng, sakit, maraqlı yerdir. Yəni belə deyim də bir tematik parkda düzdür, amma park olmasına baxmayaraq yəni o hissiyatı verir, o Avropa hissiyatın belə iyiliklərinə qədər hiss eləyirsən. Avropa deyəndə yəni Fransa deyir də, Avropa deyir. İtaliyada belə şey yoxdur. Fransa da var, bir də İspaniyanın bəzi bölgələrində var. İspaniyada da var ya bu tərzdə yerlər. İspaniyada bilmirəm, düz deyəm, məhz bu tərzdə deyil, amma yəni, qalaların biraz memarlığı falan. Toledo'da olanlar mesela Toledo'ya gedən varsa bilər. Toledo'da mesela belə şeyləri var. Otellərin adları da şeydir. Otel Toulouse. Otel Toulouse. Orada şey otel var idi. Nədir onun adı? Otel Nizza. Belə otellər var. Və buradan bir su alaq çək. Davam eləyərik. Ətrafda maraqlı atraksiyonlar var. Böyle şeyler var. Sonra gelsen bu var. Burada Tokuşan, bunlar ne gedir? Neyse bundan var. Böyle. Bundan var. Ama roller coaster'ın nedense bundan var. Wow. Oy da doğrudan çok çok serin yerdi. Çok serin yerdi. Çok serindi. Ama ada bize ne təsir edir yani. Fransız, aşağıya bak. Fransız üslubunda tikilmiş yerlere Fransızların daha çok gəlməyi. Bizə nə yoxdur? Yəni gedib məsələn xaricdə gedirsən, indi söhbət uzun müddətli getmir. Qısa müddətli gəlirsən xaricə Azərbaycan mətbəxi yeyirsən. Yəni Azərbaycandan getmirsən də. İndi də gedək roller coaster'a minməyə.
İndi getdik buranın roller coasterına minməyə. Hə, getdik. 2, bir round 100'dür. 100'də bir round minəcə. Neydən küsürəm? Bir round mən kifayət. 3 round. Hello. 3 round. 250 Can I pay by card? Bạn đứng ở hai. Xong đi ra hàng. Đứng đầu với hai thôi. It's okay? It's okay. Ah, okay. Thank you. Thank you. 3 tane belə bilet verdi. 3 tane yerə minəcəyik. Getdik. Aha, birini de içti. My face. Bizim, aha. Sen gittin? Ha. Birini de içti. Ha, buradan binirik. Aha da binmeye geldik. Hardan geldik? Buradan. Bu nasıl mənzərəsi qəşəng? Bilmirəm amma evet ya. Aa, o mənzərəsi daha qəşəng var bunun. Ya, mən də o mənzərəsi daha qəşəng. Ahanla minirəm. Bu öyle deyirəm ki, sürətli bir roller coaster olar. Yəni buna ümid edirəm. Bu arada çox aranjlı görsənir mən kadrda. Çox belə dəhşət aranjlı görsənir. Bunlar 2-2 də minirlər. Biliyorsun 2-2 də minənlər var, tək də minir. Mən təbii ki 2 olmadığım için, tək olduğum için mən həmişə tək. Sadiq həmişə tək. Oturdum. Bunu necə bağlayayım? Bağlamaq. Hey, tao cái này. No. Wait. No. Give me. I don't get back. I'm taking. No. It's okay. No, it's a bootcamp. Okay. Çəkməyə icazə vermədi. Bizdə olmaz. Nəsə qayıdır dala. End of track. Aha. Yani birinci track bu. 3 tane track'e minirsən. Bu birinci track'tir. Okay. Bu birinci track'tir. 3 tane track'e minirsən. Bu şekilde ikinciye minir. Thank you. Ay, onu çağırın, onu dolaşıram. Birinci track'e icazə. Ay, qışqırmayın burada. Yes, kanad elə bir. Ha, birinci icazə vermək seç. Aha, ikinci track'e buradan binirik. İkincisi buradan diyorsun ha. İkincisi buradan da. Sorry, second track? Second right. Yes. You already done it? Okay. Sifətim, aha, sifətim. Hə, getdik. Hə. Çok əcdalı bir şeydir bu, çox əcdalıdır. Çok qəşəngdir. Avropada o qəsrlərin arasında elə bir ki roller coaster sürürəm. Fransada o qəsrlərin arasında elə bir roller coaster sürürəm. Elə bir his verir. Yəni konkret elə bir his verir ha. Aha. Maraqlı, qəşəng. Melo. Devam. Getdik.
Və qalxırıq yuxarıya, qalalara doğru qalxırıq, qalalar. Yəni sanki Fransada qəsrlərin arasında roller coaster sürürsən. Konkret elə bir his verir adama. Allah'ım sana gəlirəm. Sana gəlirəm. Mən o süni qışqırmağı şey deyə bilmirəm. Bilmirəm, bəlkə də roller coaster sürətləndirsəm qışqıraram, amma o süni qışqırırlar. Özlərini öldürürlər. Onu eləyə bilmirəm o mən. Gərək eləyim. Növbətisini eləyəcəm. O üçüncü qalxdı, onsuz bir dənə də qalxdı. O üçüncü eləyəcəm. Yalandan. Yəni bu da ikincisi. İkincisini də bitirdik. Gəldik. Burada bu xanım qarşılayır bizi. Bu Gülərüz xanım. Gülərüz deyil çox da, amma olsun. Getdik. Əssalam. Getdik üçüncüyə. Haydi. Oba! Üçüncüyə. Bu da 2. Getdi 3'e. Bir tane de kaldı. Ngồi cái xe Ấn Độ chuẩn bị xuống kìa, thổi dùm kèn với. Xuống. Hình chuyên đang tới đó. Getdi. Hardan? Buradan. Hə. Ay, bunun ne qorxucu sifət var ha. Qorxdum. Risk mənim sifətimə baxdı, qorxdum ya. Buradan gedir ya. Nədə buradan gedir? Başımdan alacaq. Buradan da. Hardandır? Hə, buradandır. Buradan. Şimdi şu. Wow, getdi. Aynı qışqırabildiyin qədər qışqır. Yalanına qışqırırlar. Zaten nə eləyirsən? Vəli nə var burada? Bu mama oğlu bunlar vəli nə var axı burada? Yəni vəli heç nə yox da. Yəni qorxulu heç bir şey yoxdur, qorxulu. Yəni bu əlində olan şeylər, sürün, bu vallahi bu nəyinə qışqırırsan bunun? Heç vəli bir şey yox da. Qışqırırlar yalandan. Ona nədir, nə olubdu? Nə qışqırırsınız? Wow! Radara düşürür gülümse. Hoppa düştük radara. Radarımız da var. Belə. Başa çatır belə elə roller coaster macəramız və həm də elə bugünkü macəramız bütövlükdə başa çatır. Burada çəkilmiş şəkilləri gəlib ala bilirsən. O da radara düşdü, biz o radarı buradan gəlib radara alırsan. Gəldim ki buranın axşam deyil artıq saat 5'e işləyib. Düzdür, adam azdı amma yəni gözü görmür. Amma dediyim kimi yəni bura axşam gəlsən. Məsəl üçün belə bir şey eləyə bilərsiniz ki, gündüz gedirsiniz, oranı görürsünüz ilk gələndə. Axşam artıq saat 4'də 5'də qayıdan başı da gəlirsiniz burada istədiyiniz kimi qəşəng şəkillərinizi, videolarınızı çəkə bilirsiniz. Və belə ilə günü tamamlayıram. Ümid edirəm ki, xoşunuza gələn bir video oldu. Ümid edirəm ki, ürəyinizdə bir video oldu. Bu. Mənim üçün həqiqətən də çox xoş bir gün keçdi. Ümid edirəm ki, onun bir bazı onsuz sizə yansıda bildim. Belə, yeni şəhərlərdə, yeni ölkələrdə yeni videolarda görüşmək ümidi ilə sağ olun.